Mayın 23-də Rəssamlar İttifaqının sərgi salonunda Süleyman Ələsgərov adına bir saylı Uşaq İncəsənət Məktəbinin rəssamlıq şöbəsinin müəllimi, Azərbaycan Rəssamlar İttifaqının üzvü Aybəniz Şahvəladovanın sinifinin şagirdlərinin ümumili lider Heydər Əliyevin 100 illik yubileyinə əsr olmuş rəsimlərindən ibarət sərgi açılıb. Bakı Şəhər Mədəniyyət Baş İdarəsinin rəisi İbrahim Əliyevin, Xətai rayon icra hakimiyyətinin şöbə müdürü Pənah İmanovun, xalq rəssamı Ağa Əli İbrahimovun və digər qonaqların iştirak etdikləri sərginin açılış mərasimi, məktəbin müəllimi Sevda Qurbanzadənin fortepiano sinifinin istedadlı şagirdi, beynəlxalq və respublika müsabiqələri laureatı Rəmzi Əhmədzadənin ifası ilə başlayıb. Mərasimdə çıxış edənlər müstəqil dövlətimizin memarı və qurucusu, ümummilli lider Heydər Əliyevin ölkəmizin tarixində, millətimizin taleyində misilsiz xidmətlərindən bəhs ediblər. Biliriblər ki, Heydər Əliyevin adı həyatını xalqın yolunda fədakar xidmət həsr etmiş dahi şəxsiyyət kimi Azərbaycan tarixinə əbədi həkk olunub. Heydər Əliyevin liderlik keyfiyyətləri, uzaq görən siyasəti və güclü iradəsi tariximizin ən tali yüklü məqamlarında ona öz xilaskarlıq missiyasını uğurla həyata keçirmək imkan verib. Ulu öndərin müstəqil Azərbaycanın rəhbəri olduğu illərdə həyata keçirdiyi işlər bugün Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Sonra tədbir iştirakçıları Ulu Öndər Heydər Əliyevə həsr olunmuş və yeni üslubda çəkilmiş rəsim əsərlərlə tanış olublar. Sərgidə nümayiş etdirilən eksponatlar qonaqlar tərəfindən maraqlı qarşılanıb. Səbinə Hüseynli, Çingiz Abdullayev, Səs TV.